Herkese salam Trigun Septim kanalında Hogwarts Legacy seriyasına bakırsınız. Devam edirik bu açki mühteşemdi. Hatırladım ki bizim açki kimi mühteşem olan ikinci şey bizim sponsordu. Yani oyun seriyasının sponsoru Multistore.az. Hansı ki bu oyunu bize təşkil elədim. Ve öyle belə yox. Deluxe Edition hasındaki Avada Kedavranı istifadə edə bilirik limitsiz şəkildə. Limitsiz yox, no istifadə edə bilirik. Multistore online mağazada oyunlar satır, xidmətlər satır, valuta satır oyunlar üçün, hesablar üçün. Tövsiyə edirəm ki, göz atasız. Hə, səndir, sən. Həmən görüşmək istəyirdiniz? Bəli, Sir Nicholas Mimsy Porpington, sən xidmətində. Şad oldum Sir Nicholas. Sən tapdığın kitab haqqında məlumat bilirəm və səhifələr adadı bilirəm. Bəlkə kömək eləyərəm. Arxamıza gəl. Onsuz da çox uzaq deyil. Ah! Kitabın sayfalarını yerini bilir. Diyor, sen orada mısın kitabı? Ve iten sayfalar hakkında. Neyse, ruhlar arasında söz çok tez dağılır. Mr. Sallow seni qadağın olmuş yerde tapıb. Sen sekretin benden korunur, narahat olma. Mr. Sallow şeydi o, amıq var. Ruh, cındır ruh, suka ruh, bak o. İlk 3 dakikada çok söz oldu. 2 dakikada. Bilirəm, məncə səhifələr kimdədir. Hə, yol üstü mənə bir köməyin dəysə, mənə bir şeydə kömək eləsən, deyə bilərəm sənə səhifələr kimdədir. Hə, kiçik kömək səhifələr əvəzinə. Hə, heç cənə, cidden. Son minnətlər olaram ki, və mənim üçün bir dənə suruqu keçmiş nə uğurasan. Nəsə, suruqu keçmiş ət uğurasan. Suruqu keçmiş, çürümüş ət, düzdür. Aa, ruhlar çürümüş ətin dadını hiss edə bilir. Haa, həll eləyərik, bəs mən niyə mən? Sadədir mənim cavan dostum. Mənim ruh formam onu daşıya bilmir, qoz ləpə yığaq, ləb-ləbi. Yey. Hmm, səhifə gördüm. Dava, get, resept kitabı tapdım. Hə, gedə, apar, apar. Nəsə, ruh deyir ki, mənə çürümüş ət gətir, mən daşıya bilmirəm. Mən isə səhifələri kim uğrayıbsa, onu deyim sənə, kimdədir. Yaxşı, ədalətlidir. Ədalətlidir. Burası birdən gözləmək. Gözə, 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 gözə. Dəyişək bunu, ay, sabah belə eləyək. Hə. Keramik maska. Aha, deyir geçsən əti tap, qalan hər şey mənim it. Nə deyir? Armudu sıx, şeylə, qıdıqla. Armudu qıdıqlayıram. Və otaq açıldı. Yeməkxana. Elflər. Aa, elflər. Ayda, buranı heç vaxt, heç bir oyunda, heç bir kitabda, kinoda göstərməyiblər. Bu Hogwarts'ın kitab yeməkxanasıdır. Bastım, içdim. Ayda, nə zordur, ala, burada heç ağ olmamışıq. Deməli, bütün sehir burada başlayır, yeməklə bağlı. Orada ət görürəm, o heç. Ama əti götürənə qədər gedim, səhifələr zad var burada, görsəniz. Bu nədir? Aha, kuna stolları. Nə yaxşı dedin, ə? Mən də deyirəm, görəsən nədir bu? Bunu da bas. Çox zor ilənir, deyir. Piraşkidən də götür. Ürəyim yemək istədi, ə? Here's some beef, but it's not rotten. I'd best keep looking. Yaxşı, axtarıram, gözlə, gözlə. Bilirəm, oradadır, orada mavi rəngdə. Bu nədir, la? Nə mənasız çıvıq şeydir? Ha, başlığı, pisə bunu deyirəm, də çıxı deyirəm, görürsünüz. Götür bunu. Ev elfləri burada yaşayır, fikir verin, bunların evləridir. Ay, ya Allah, nə qəşəkdə bu? Deməli, hərəsi onun içində yerləşir.
Ah, there's a disgusting smell. Fu bla, burada köynelmiş şeyler. Götür. Sürmüş at. Oh, talebe. What a treat. Ha, ne zor görüş ha. Finki sen su neyle bilər? Balqabaq pişintisi. Bəlkə doşan. Zor səslənir ama bana bir dənə sürət lazımdır. Aa, Nick səni göndərdi, elə deyil. Hə, götür, götür, buyur. Finky supposes Nick's tired of loitering about, simply to experience the faintest memory of the taste of food. Yaxşı. Yaxşı. Deyir ki. Neyse, Nick yemək dadına baxmaq istəyir. Tələbələrin burada olmağına pis baxmırsınız? Aa, sən soruşmuşkən, uşaqlar bura gəlməməlidir, tələbələr. Amma Finkin çox da vecinə deyil. Hə, öpürəm Finkin. Ha, əslində tam əksinə, kayfımı qaldırır. Biz çox nadir hallarda burada ziyarəçi görürük. Burada pişirə biləcəyiniz nəsə limit var yeməyə? Had the best luck with the many recipes left by Helga Hufflepuff. Her Queen's Pie. Neyse, diğer reseptlerle gidelim. Ve yemeği burada eləyirsiniz siz? Yok. Not even ourselves. We can, however, multiply it, transform it, and of course prepare it. Aa, der ki, biz soruşuq yeməyi siz burada yaradırsınız. O da deyir ki, yox, amıq, nə yaratmaq? Yeməyi özümüz düzəldirik. Amma azından deyir, yeməyi çoxalda bilirik, kopyalaya bilirik, teleport eləyə bilirik, dəyişə bilirik, amma şey eləyə bilmirik. Yaratmaq yox. Şad oldum sənin tanış olduğuma. Ətə görə sağ ol. Ha, Nika salam söylə deyir. Qırıl burdan. Qısaca qırdı, no, biz qırdıq onu da doğrusu. Gör, burada işlə qalmadı. Səhifələr zad. Bir iki dəfə baxım. Həsə çırt pırt zad eləmir heç nə, deməli qutardı. No, ehtiyat iginin yaraşığıdır. Bir dənə də keksdən götürüm, getdim. Sağ olun. Salam mələk. Aa, qayıtdın. Problem olmadı ki. Götürdün. Ha, Finky sağ olsun, salam söylürsə. Ha, şad oldum. Ha, yaxşı etdi. Ha, davay getdik. Sir Patrick Delaney'nin Verona ve aparım sənin səhifələrə. Nəsə çox sirri də deyir. Bağışlayın, ha, mən biraz qabağa qaçıram. Sir Patrick organizes the headless hunt. A group of headless ghosts who gather for various headless... Nəsə, Sir Patrick deyir, başsız ov tədbir eləyir. Başsız ruhlar yığışır orada, nəsə deyir, aktiv eləyirlər eləyir. Richard Jackdaw had the pages when he was alive. Amma bilmirəm necə, amma oradakı adamlardan biri sağ olanda kağızlar ondaydı. Aa. Aydındır. Deyir ki, bu başsız ruhlardır. Bunlar bunları başını kəsib öldürüblər. Hansı səbəbdən bilinmir, o ruhlar fakt odur ki, burdadır. Həmən ruhlar arada bir yığışırlar, nəsə bir part eləyirlər. Həmən partidə deyir, başqa bir dənə başsız ruh olacaq. Həmən o ruh sağ ikən kağızları onda görmüşdüm. Və deyir ki, ət ona görə aparmaq istəyir ki, bəlkə bizi bıraxalar. Sən ət ona görə, özünə görə istəmirdi. Mən elə bildim, sən özünə görə istəyirdin. Hə, elədi. Hər halda, bilsən. Çoxdan da ora getmək istəyirdim mən. Sir Patrick'a ət təklif eləmək bəlkə bizi bıraxdı içəri. Həm də sənə kömək edəcək. Yaxşı, əla. Maraqlı səslənir, getdik. Nə də maraqlıdır, başsız ova baxmaq. Nə zor. Peşman olmayasın. Davayamıq, apar bizi. Ha? Hə?
Arxamda dur, Patrik istəyirik. O, Nestor, gör kim gəlib. Neyli, az qalsın başsız Nick, nə demişdi sənə? Hersi, Ramsey, Soxçı və biz Patrik'a bir şey gətmişik. Məsələn, dalga keçirlər. Hə, bu az qala başsızdır, çünki onun başını axıra qədər kəsməyiblər. Hə, yadıma salmayın, yaddan çıxarma mən nə üçün buradayım. Patrik budur. Hə. How about the next best thing, Sir Patrick? Sir Nicholas, və tələbə. Kim buraxdı sizi içəri? We brought you a Biz sizə hədiyə gətmişik. Fubula, ilənə nə? Bu çox qəribə dəyə şey. Əslində nə istəsən düzün denəm. It's Richard Jackdaw. Bu Richard Jackdaw'dur. Hadarda tapa bilərik onu. Biz danışa bilərik ondan. Jackdaw, eh? Jackdaw. Here he is now. Ha, o buradadır. Aa, başsız. Aa, mən də çox maraqlıdır sənə həmişə ki, başsız olmaq nə demək. Görsün, baş axırı qıdır adamı. Buralarda hardasa bir yerdə də baş. Yəqin ki, oyunda istifadə edə bilər başını. Tapsaz icazə verəcəm. Mənə danışmaq onunla. Mənim yaşayan dostum. Bu hədiyə üçün eləyə biləcəyim ən kiçik bir şeydir. Başqa bir şey də var, istəyir danışmaq istədiyim. Sus, sus, Nikolas. Neçə də mən demişəm, ama sənə. Daxil ol, giriş, iştirak şərtləri açıq aydındır, deyir. Aha. Ay bilə, bıraxmadılar bunu. Eyb yox, sağ ol dostum. Bəxtim gətirmədi, ümid edirəm sənin bəxtin daha yaxşı gətirər bunlarla. Deməli o ruh görürsüz o Patrik, Nikolas. Nikolasın başı tam aralanmayıbdı bədənindən öləndə. Bu buradadır, indi gedəcək. Hə. Ona görə onu bu kluba qəbul eləmirlər, partiyaya qoymurlar qatılsın. Yazıq pis oldu, çıxdı getdi. Amma azından əti biz gətirmişik deyə bizi icazə verirlər qalaq. Dedilər ki, get başını tap, onda icazə verirəm danışmağa. Kimlə danışacaq? Həmən o başsız ruhla hansındakı səhifələr var idi. Bu nədir belə? İnsendionu şamlarda işlə... Yox, körpünün altı giriş, burada nəsə tilsimdir. Körpünün altında şamlar, meşə... Xəzinə adası, xəzinədir bu. Məsə, tərk edilmiş nədirsə, bu nədir? Hə, bunu aça bilmirəm hələ. Lumos. Girə bilmirəm bura hələ ki, aydındır. Nəsə, elə bil ki, bu nədir havada, elə bildim kağız uçur. Buralarda deməli hardasa körpü fason bir şey var, ora girəndə. Hə, bax bu amıq göz, gözdə. Burada bizə bu lazımdır. Sandıqları açmaq üçün bu lazımdır. 500 qızıl. Öldü. İt kimi də uğulduyur. Deməli o amıq sandıqları aça bilirik artıq, mazgı sandıqları. Hə, bak körpü. Körpü. Körpünü keçəndən sonra harasa. Körpü, meşə. Ha, orada bir dənə sandıq var. Səhifə. Ha, yaxşı. Qaydıram. Sevmirəm də bu oyunumu söhbətini. Deyir, getmə, aralanma. Aha, Revelio. Salam, Ölök. Sir Nestor nəminə. Salam, kömək edə bilərsiniz mənə? Haa, Nikolasın dostu, zaman dostu. Tək elədi səni. Yox, heç. Mən Ricardo Yekdovla danışmalıyam. Patrick mənə göndərdi ki, başı buralarda ola bilər. Hə,
Ha, olabilir buralarda da. It is a bit unorthodox to include a mortal, but if you do wish to speak with him, you can speak with Jack. Sen danışabilirsen Jack da onunla, eğer başını tapa bilsen o şeyler arasında, balgabaklar arasında. Ama 5 defa. Dumfrey will move the head to a different spot each time you find it. Those are the rules. What say you? Aha, yaş oyundayım. Bu da eləmək. Deyir 5 dəfə təpəsini tap. 5 dəfə başını tap. Ok, ruhlar ürəyimi sıxdı, çox pis sözdə. Revelio bülə. Prosa bunu 40 dağıtmalıyam, Çindən baş çıxacaq. How delightful! That ghost said I should blast the way to my heart's content. Oh, what fun! A student is playing. Aha. Gördünüz buradadır bak. İkinci defa taptım başını. Young Jackdaw's no match for you. Yaxşı, onu size her defa tapacağım. Ne mənası var, gizletmeyin. Bax. A niyə? Avada kedavra bilə. Hələ yoxum da, amma yenə də. Salam əleyküm. Səndə nə var satmağa? Tam daxilsiz yerə gördünüz. Flax sweet, mellow sweet. A, bu bir dəfəli yatır. Nəsə sata bilərəm burada. Bunu sata bilərəm. Sat bunu. Sat bunu. Onu da taxmıram heç birini. Gəlin bunu götürək. Bizə lazımdır. Əslində hamısını götürə bilərəm indi. Götürək də hamısını. Nasıl görümüzü aparmayacaq ki? Bitkilər lazımdır bizə onsuz da. Aha, növbətisi ardadır. Gördüm. Oradadır. Neçə dəfə tapmışam ki? Hələ bitmədi. Hələ var yenə. Gördüm. Gedirəm. Vişo? Qutarmadı. Afərin. Kimlə danışır bu? Hə, baş yuxarıdaymış. Ha, pis deyilsən ha, ölümlü üçün. Hə, və obşim, nə danışmaqsan sağla danış, Jackdaw onu. Qazandın. Babat bacardın. Bu nə baş verir? Sən başsız ovun üzvü deyilsən axı. Deyiləm, Sir Nicholas dedi ki, səndə bəzi səhifələrin yeri var. Ha, Merlin'in saqqalı. Bilirəm hansını deyirsən. Pivs'dən oğuramışdım onları. Onları ardından necə unuda bilərəm? I was not ready for what awaited me in that cave. The pages are likely still moldering away with my remains. Amox biz siz nə deyir? Başını səhifələrə görə itirmisən. Yes. You'd think a decapitated ghost would get used to the word corpse. Yaxşı. Here's an idea. Why don't you meet me at the edge of the Forbidden Forest and I'll show you where to go. Nice. Ok. Görüşərik. I need those pages. Mənə səhifələr lazımdır, ona görə görüşək səndən. Çox sağ ol. Ay, kefələ. Mən istəyirəm bədənimlə bərpa olum. See you at the forest's edge. Yaxşı. Deməli söhbət nədir? Bizə lazım olan səhifələri bu gədə Pivs-dən, o cındır ruhdan oğurladı. Həmin cındır ruh nəsə fiziki deyəsən toxuna bilir hər şeyə. Görürsən, rəngi də başqadır onun. Pivs-dən deyir səhifələri oğurlamışdım. Götürmüşdüm daha doğrusu, soruşmadıq da necə. Həmin o səhifədəki xəritə məni apardı mənim ölümümə. Yəni səhifədəki yerə getdi və öz ölümünü tapdı bu danışdığımız gədə. Bu gədə deməli orada öldü. Yəni başını orada itirdi. Deyir, heç hazır deyildim orada məni tapacaq şeylərə və orada ölümünü qarşılayır, tapır.
Kısaca indi getdiyimiz yer həmən bu ruhun ölüm yeridir, ölüm məkanı. Hogwarts'ın xəritəsini aç. Bura haradır, dayan. Oo, dünyanın o bir başıdır ki. Yaxşı ki, bura bir dəfən getmişik. Getduq, yolumuzu qısaldırıq. Maraqlıdır. Mənə çox maraqlıdır ki, bunu görəsən nə öldürüb yəni orada meşədə. Düzü qadağan olmuş meşədir, yəni məlum məsələ orada nəsə yəqin var. Təhlükəli. Bu məsələn burada qırmızı şey var, o nədir? Oyda! Bu nədir ala? O. 18-ci səviyyədir bu amma. Bu nədir ki belə 18-ci səviyyə buna bax. Duk bok. Bu qurbağa, yekə qurbağa. Dili zadı var buna bax. Aha, yaxşı. Neysə, bunu döymək asandır əslində. Burası buna şey təsir eləmir. Leviosa zad. Neysə, başa düşdüm. Ayda, səhv! Öldürdüm. Duqboqları məğlub elə. Loot çıxdı. Duqbolun dilini verdi mənə. Ha, yaxşı hala. Nəsə onda nadir bir şeydir ki, mənə onun dilini verdi. Orada da bir dənə bax, tələ var. Orada fikir verin, hörümçək işarəsi var, tor işarəsi var. Deməli, yekə hörümçəklə dalaşırıq, düzdür. Ay bilə. Ay bilə. Uyda, neçə dənədilər özdə? On səkizinci səviyyədilər özdə. Dəyəm, dəyəm. Ümid edirəm, sağdan, soldan, eçərdən çıxmazlar. Elə bunlar belə yuxardanca. Aha, gözlə, bu yekəsidir nəticə. Bir dənə bundan belə elədik. Çalatı dağıldı. Götürdüm. Aha, hörümçək şeyi, dişi. Da qırmızı göstərir. Ha, adamı xilas elədim və öpürəm. Aha, amıq görmüsən örümçəklə dalaşırıq. Danışma vaxtıdır. Balalarını atır üstümüzə, buna bax. Canım, canım getdi. Oh, zəhərlidirlər ya. Vişo, getdi. Amıq heç gözləmədi məni. Nə pis yerdi? Deməli, burada yekə tor. Görəsəm, onu yandırmalıyam. Hə, yandırdım və bu bizə nə verir? Yəni, deyirəm, bəlkə buranı təmizləməliyəm necəsə buradan, alovla. Sadəcə cəhd eləyəm, bəlkə elə bir şey lazım deyə burada. Biz xəritədə görürsünüz. Xəritədə yer verib, bax, burası bilmirəm, bura bəlkə arası girməliyəm. Ya yox. Yenə baxım xəritədə bura nə göstərir. Yaxınlaşdırmaq hansıdır? R2 zoom. Bu nədir? Balaca bandit kabinkası. Burada Merlinin amıxın şeyi, tapmacası. Orada bir dənəsi var, xarab oldu, həll eləyənmədi. Yox, heç. Qəribədir.
Bunu böyle bakanda her şeyi həll elədik. Bu da belə. Gedə adamı xilas elədi, əsas odur. Orada adam vardı, adamı tutub yiyirdilər. Biz xilas elədik. Ora girmək olmaz. Qırmızı yenə orada nəsə var. Yolumuz bu tərəfədə onsuz da. Orada da kamp var gördüyüm qədər. 3 dənə adam görürəm. Başa düşdüm. Bir, iki, üç. Bir, iki, üç. Oh, xiyara bax. Confringo zat bilir ya bu. Bu niye işlemedi buna? Aaa! Wolf Animagus nedir? Aa, Animagus şeydi. Oy da 18. seviyede. Neyse belə eləyək. Bu cındır, cındır. Dönüşdürdük heyvana. Neyse. Hələ keş çox böyük bir şey bilmirik. Ona görə əlimizdə olan şeylərlə döyüşürük yəni. Vəsio, burada nə var? Buraları təmizlədik. Bu nədir? Aha, qəşək yaşıl şeydən. Burada nə var oğurlamalı? Zamatın gəldim evinə girdiyim süpürdüm. Onun banditlərin evinə. Süpürdüm ev buraları. Bu nədir? Pul. Bu nədir? Sandıq. Sandıqda nə verdi? Kolleksiya. Bu nə idi mənə verdi? Nəsə götürdüm amma bilmirəm nədir hələ ki. Bu heç bunlar götürdüm. Bunlar vacib şeydir. Bu aha. Uçan şeylərlə bağlı deyir. Nəsə uçan şamlarla olan xəritə var orada deyir. Gözləyəm challenge-lərdən nəyə tamamlamışam ki mənə deyir. Challenge-lərdən yığ. Döyüş. Döyüşdə bu nədir? Aha, gear trade resept. Nəyinsə receptidir. Nəyin receptidir ki o? Bu nədir burada? Əlcək daha çoxdur. Amma onu belə ki, hələ ki yaxşıdır bizdəki. Hələ ki deymək. Qəribədir. Dən xəritədə mən ara gedirdim bab şey. Hə, mənim hədəfim var konkret. Bu, bura. Yo, dayan. Mən necə götürüm bunu, ha? Belə eləyək. Bura nədir, bə? Gəl, birinci orada nəsə xəzinə var. Gedək xəzinə götürək. Kolleksiyalardan nə var? Çox pisdir ki, mənim bu yaşıl soklarım azdır. Mən bu yaşıl soklardan ya almalıyam, ya düzəltməliyəm. Buranı tamamladım. Aha, bu nədir? Ha, pul. Balta. Bu nəsə var, götürə biləcəyim yox. Amma burada xəzinələr var. Aköz sərf edir əslində. Bunu da yığ. Getdik. Görə burada bizi nə yiyəcək. Çox maraqlı görünür. İçərdə qırmızı işarələr görürəm. Yəni düşmənlər var. Revelio və bura nədir belə? Gir içəri. Girdim. Haradan çıxdım? Ooo. Maraqlı söhbət. 17 qəpiyi və papaq. Çadrap kimi bir şeydir. Turban. Gir qaxşı. Qayıt. Gəldiyin kimi də qayıt. Başqa işinə yoxdur onusda. No, ona da şükür də. Yəni, nəsə, boşuna gəlmədi lazımdır. Gəldi, nəsə götürdü, indi qayıdırıq. Biz mənə maraqlı xəritədə o silinəcək ya, yox. Hə, silindi.
Aha, getdik. Bu oyunda hələ ki ən sevdiyim tilsim. Davadakı da oranı görməmişdi də. Heyvana çevirən tilsim. Çox zordur. Ha, mən buradayam. Söz verdiyim kimi. Ha, yaxşı. Ha. Yenə görüşdü Richard Jackdaw. Ha. Ha, təəccüblənməməliyəm səni gördüyümə. Əsl Gryffindor kimi qadağan Gryffindorçu kimi qadağan olmuş meşəyə gəlmisən. Cəsarət. Hə, də görüm. Ha, arxamıza gəlir. But I fear I may remain a tad reluctant to revisit the scene of my demise. Keep your eyes open for gözlərini geri aç. Find it, say intramuros. Intramuros. I think it's Latin or Greek. As you can imagine, I never paid much attention in school. Shall we? Ha, vəbşən bu tələbə olub. Xəritədə xəritənin arxasıca gedib ölüb. Deyir, mən səni aparacam bacardığım qədər irəli, amma ölüm öldüyüm yerə apara bilməyəcəm yəqin ki. Orada ayı var, gözlə onu yem dalaşım. Ha, yaxşı, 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 yaxşı. Gəldim. Toyuq nədir? Nəysə, apara götür öldürə bilməm, nəysə, gedək. Hə, apar. O, alov var orada. Nə gözəl. Surprising how much of this is rather unfortunately coming back to me. Hmm, çox qəribə deyir mənə. Ah, hörümçəklər, qəşəng. Yes. You know, the closer we get, the more I'm remembering. Probably best I leave you to it. Simply stick to the path. Bizi burada qoyub getmək istəyir. Out for that bird bath. Adieu. Is that Latin? Nəysə, deyir ki, quş yuvasıdır ya quş hamamıdır, nədir, belə bir şeydir deyir. Ora çatanda deyir. Qəribədir. Burada Dark Arts Battle Arena. Mən axı bilmirəm bu tilsimləri. Burada tilsimlər var deyir. Qaranlıq nə bilim nə tilsimləri. Bir dən bura yol quraq, bəlkə orada nəsə var. Bəlkə orada öyrədəcəklər bizə. Nəsə, deyir ki, mən daha çox yerə səni apara bilmirəm qabağa, çünki yaxınlaşdıqca daha çox xatırlayıram, daha çox xatırladıqca pis oluram. Üzümü idarə edəmirəm, ona görə. Salam ələküm. Dark Mongrel. Gəl, sən nəsən belə? Nəsə, canavar kim bir şeydi götürdü, hə, bunun kürkü. Aha. Nə qayrım indi burada? Aha, qara büyücülük. O məlum məsələdir ki, mən bura gəl... A! A! 10 dənəsini qırmalıyam. Maraqlıdır. 4 5 Sonra 7 3 sənə qaldı. Bu qalan 3 vardadır görəsən. Aha, biri orada. Bu biri burada. Bir dənəsi qaldı. Bu nədir? Bunu yandırım. Day bilmirəm. Bunu yandırmaq mənə nə verdi? Prosta yandırdım. Bir dənə qazan qaldı. Qazanar da qırım. Tapamıram. Hə, vəsio, blət, düz bunun içindəymiş ki. Qırdım onu da, hə. Nəsə öyrədəsən mənə, yoxsa birbaşa döyüşə. Hə, nə deyir? Bir dəhən yoxlayaq da, bizdən nə gedir? Rəqiblərlə dalaşmaq falan deyir. Deyir, dalğa adam rəqiblər gələcək, döyüş. Haa, yaxşı, yaxşı, çıx, çıx, çıx. Həmən, haradan bilim bu? Öldüm. Öldüm, aa, yox, dayam, həmən, haradan bilim? Hmm, başa düşdüm, uzaqlaşmamalıydım. Uzaqlaşmamalıydım, geri qaydaq. Əsas odur ki, keçidi açmışam. Gələn dəfə döyüşərəm. Buran keç... Köblə! Levioso. Bu da belə. Bu ayıb yox. Resurs götürdüm azından.
Buranı da gözlə. Incendio. Eləliyə buranı yandıraq, bir də buranı da. Qoy işıqlı olsun buralar. Gələn dəfə gələndə asan tapaq. Görən burada kim yaşayıb? Oo, bu nədir ala? Incendio. Bura maraqlıdır, sirli bir yerdir. Deyir kim yaşayır burada? Revelio. Mənə çox maraqlıdır kim yaşayır burada. Akio. Aha, gir içəri. Hoppandan amıq. Bu nədir? Oo. Oo. Yaxşı, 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 uzaqlaş. Nə? Inferius nədir? Bu nədir? Yaşayan zombilər. Ayda mən pis yerə soxublar. Olmadı ki, dayan. Olmadı ki, mən çıxamıram axı burdan siz. Mən çaşdırırıq. Gözdə mən harda durmalıyam? Aha. Septem tərpənmə deyir də yəni. Aha, ölümün nəfəsi. Ölümün nəfəsini götürmüşəm. Bu nədir? Bulya, bu nədir ala? Mən hara gəldim, çıxdım. Bu nədir belə? Bu deyəsən nəsə mənlə dalaşmağa gəlir. Ya? Haran açdım. A! Bu nə oldu? Oo. Çopolun texnologiyasına bax. Ya bunlar nə qəriblər belə? A, bunu da çəkmədi. Bunu yox, bunu. Nə qəribə şeydir ala. Bunu da çəkdim. O nə qəribə şeydir bu. Gəl bu tərəfə, gət bu tərəfə, gəl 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 gət bu tərəfə. Gəlin bu tərəfə yerləşin. Ay sağ, gəlin yerləşin bura. Gəlin, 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 gəlin. Az az gəlir buna va. Hapsio gəldi hə. Hapsio yerləşdi. Şu onun interesini gördü ola. Buna bax. Baxmaq istəyirəm. Başqa burada nəsə var. Budur. Şu belə bura. Nə interesini gördü. Nəsə zat hər şeyi yığdım. Inferi ilə ilk dəfə dalaşdıq. Inferi. Səhv eləmirəmsə Harry Potter'ın kinosunda yadınızda da Dumbledore sok içirdi qabın içindən sonra susduyurdu. Bax o su içirdi. Sonra deyirdi öldür məni Harry, öldür məni Harry. Bax o əzab ver mənə Harry, işgəncə ver mənə. Bax həmən o səhnədə inferilərlə döyüşürlər onlar. Ölülərlə. Ölüləri ancaq yandırmaq lazımdır. Burada hörümçəklər. Amıq hörümçəklər. Gidin onları da öldürək. Mənə həmişə zəng gəlməlidir. Mən oynayan vaxtı. Getdiyə deyən hörümçəkləri öldürməyə gedirdik. Baxın uşaqlar, əgər videonun ortasından risk qırılma görürsünüzsə, orada iki variant var. Ya nəsə bir bug var. Yəni bu da 20 səviyyədir. Nəsə bug mənasında o mənada yox ki, oyunda bug. Oyunda da bug ola bilər. Yəni məndə nəsə texniki bir problem var. Texniki problem səbəbindən mən dayandırdım oyunu. Oy bla. Matriarx anasıdır. Na bax, heç vecinə də deyil. Oo, o, o,
orada bilsem nerede o, ona bak. Burada bak böyle bir şey lazım delemek gözde. Kime buna karşı bak böyle bir sihir işletebilirim. Gördünüz bir defa öldürdüm onu. So, məhv elədim. Əla. So, bunları da belə məhv elədim. Bunu belə elə yan geçsin. Başqa nə var burada? So, belə baxanda təmizlədim. Qısa yol açdım da elə bilə. Buradan da gedə bilərəm. Buradan da belə gördünüz. Eyni yolmuş. For a thief, Jackdaw's surprisingly as good as his word. Oh, burada ne var böyle? Ay, zəli yenə, zəli suyu sıxaq. Camat nar suyu sıxır, biz zəli suyu sıxırıq. Nəsə heyvan işarəsi var burada. O nə deməkdir? Bak, bir dəqiqə mən telefona baxım, mənə zəng gəlir yenə. Yaxşı. Bura nəsə var bax, bura nədir belə? Puf, çö bilə. Gəl bura görüm. Nəsən sən? Nədir bunlar? Puf skin, dişi puf skin. Çö bilət. Puf skin nədir ha? Ha, mən bunları necəsə öldürmək. Ha? Puf skin kebabı. Yox, olmur. Onda deməli bura çıxır ki başqa vaxt gəlməliyəm. Yəqin ki hansısa büyünü eləmək üçün nəsə material kimi işlətmək, hə? Burası hələ açılmayıb. Yəqin onları nəyinəsə tutmalıyam. Nə məntiqli gəlir ki, bəlkə də o şeydəki kimi, o Magical Beast filmindəki kimi, Fantastic Beasts daha doğrusu, Nuke Salamander kimi tutub bəlkə saxlaya biləcəyik onları hardasa heyvanları. O da ola bilər yəni. Such regal creatures, stags. Ha, çox maraqlı deyir buralar. Məncə də. Ona bax, orada ceyran kurq vurur öz-özünə. Və aha. Bura düz gəldik. Buranı save eləyək. Ha, Jack nə bilim nəyin dediyi kimi. Baxın, quş yuma şeyi. Yandır görün buranı. Quş hamamıdır, nə deyir ala. Quşların çimdiyi yeri, baxın. Burada başqa zəli. Nəysə, zəlləri yığıram fürsət varkən. Suyunu sıxıram. Orada tilsimlər var, düzəldik deyə. Bax, indi bu nə arəm bunu mən? Yandırım. Yanmaq kömək eləmir. Ha? Intramuros. Intramuros, ha. Burada parol var imiş. Parol deməliyəm ki, açılsın. Oha, öpürəm. Çox uzaq deyilsən evindən deyir. Dayan, iki nəfərdirlər. Aya, gözlə. Gözlə. Oh. Amıxı gördünüzmü? Çox buludu amma çıxan əli gördünüzmü siz? Stupify. Nəysə, işlətməyəcəm L1-i. Oha, gördünüz onu. Baxırsan cüppulu bir şeydir ama gör neler çıxır ondan. Oh! Amıxa bax! Qəşəyi qırdım bu ormanı. Öldü. So, elə bu. Bu iş. Elə bunların özləri kimi performansları da yarım çıxıymış. Gedək. Jackdaw'un neyi? Tomb nədir? Məbəd? Yox. Məqbərə. Qəbri qısaca nəysə. Bir şey get buradan, xayiş edirəm. Düz monitorun qabağında durmusan. Bilirəm, bu dəqiqə darıxmısan yəqin ki. Otur qucağımda. Ay sal, otur belə. Pabratski, otur. Get. Gəl kişidən qoymurlar, gəl pişik qoymur, nə gözəl. Gedək. Çək görün bunu, bu nədir belə?
Qədim büyü lazımdır bura. Bura da büyü lazımdır. Nə oldu indi? Aha, işıqlar. Aa, simvolları eyni anda vurmaq lazımdır. Üçünü də eləmək lazımdır. Orasını başa düşdüm. Yaxşı. 1 2 3 Elədim də üçünü də elədim. A, birincisi olmadı. A, başa düşdüm. 1 2 3 Всё açıldı. Bu nə idi bu da? Vay amıq. Heyran edici qısaca. Maraqlıdır, mənim baş körpə tikildi. Someone didn't want casual visitors down here. Nəsə dedi də bizim qaqaş ağıllı-ağıllı rəy bildirdi. Orada nəsə var qırmızı. Oy bilə hörümçək yenə. I wonder if any of my spells help me through this. Yaxşı, ma ipucu verdi idi dənə baş qəhrəmanın deyir. Bəlkə mənim tilsimlərindən hansısa mənə lazım oldu burada. Ha, 13-cü səviyyə zəiflər. Burası belə çox yox da, çox yox. Çox siz gəlməyin, nə olar ki? Burası hev incendio bir tərəfə vur. Ah, vah! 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 Gözlüyün! Gözlüyün! Aha, bu amıq yerin altından çıxırmış deməli, bax. Mən deyirəm, elə bildim ölüb yerin altına girir, bu da ona görə deyilmiş. Bu da belə. Qədim sehir zor söhbətdir, ona görə onu ən son momentə saxlayaq. O bizim həyatımızı xilas eləyə bilər. Belə başa çıxıram ki, Lüboy rəqibi bir dəfə öldürdü. Və ona bax. Aha. Incendio. Bundan niyə ölmür? Buna bax, buna bax. Girdilər içəri. Gör nə qədəm bilər içəridə. Elə bax burdan girişdən məhv eləyə hamısını. Gəl, gəl, çıx, gəl, gəl, gəl. Elə bir sən mən gələcəm ora, tökülüb sənə. Aha. Oyunu xarab eləyirik konkret hər dəfə. Məsələn, qatıq bir şey eləmiş ol. Oo, nə qədəm bilər, ola. Orada yekə sandıq var. Yekə sandıq var, aha. Mən nə xoşuma gəlmir bir də bu oyunda. Bizim büyücü qalağa-qalağa gedir büyüləri elədikcə. Nə qədəm bilər? Oy, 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 yandı, yandım. Ay sal, gəlin, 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 gəlin. Gəlin, gəlin, gəlin. Aha, yenə yıxıram. Elə bil, ora keçidə düşəndə dayanır oyuncu. Bu da belə. Mənə maraqlıdır, hürümçələrə ekspirli armus eləsəm nə olar? Hürümçələrə ekspirli armus eləsək. Təbii ki, uzaqda düşdü. Uzağa düşdü deyə olmadı. Ah, öldü ki. Aha. Gəl. Gəl də amıq. Bunlar nə mənə imkan verir mən keçeyim. Nə də közləri gəlir. Bu da belə. Sö, orada 1-2 dənə hörümçək qaldı. Onları məhv eləyərik. Bu dəqiqə L1 R1-i basıb burada oyunu xarab eləyə bilər, amma eləmirəm. Bir dənə də qəşək sualım var. Görəsən bu bloklayır. Bloklayır. Özünə tərs bu defa elədimsə. Sö, sö, bir var yox şey yığmalı olmalıyam. Burada əslində yığmalıyam.
Buradakıları kırdım ve burada var görsünüz material. Yox sandıq. Sumka. Elə pis deyil, ücə varlıqları zat da məhv edə bilirik, ücə daha az ölürük. Bunun içində nə var? Ümid edilən maraqlı bir şeydir. Qəşəng şərf verdi mənə, gözlə. Qəşəng şərf verdi, şərfdən. Aç görüm. 47-44. Onun xarici görünüşünü dəyişirik, qaytarıq əvvəlkinə və buna. Olur, kayf. Burada da nəsə var? 3 artırır. Çox da artırmır deyə dəyişmirik. Sonra burada bu var. Məsəl üçün 28 artırır. Bunu dəyişirik. Xarici görünüşündə eyni saxlayırıq. Bir şey hara gedib gedib. Məsəl sən hara girmisən? Bu hara girib, öyə gedib. Bu amıq yenə gedib harasa şkafa girib, hara girib, hardansa səsi gəlir. Hələ bilmirəm hardan. Gedək, gedək. Revelio, tamam, burada bir dənə hörümçək şeyi. Dişi. Getdi, biz başlayan kimi 5-ci kursdan başlamışıq özdə. Gör, başlayan kimi hər yeri dağdırıq, bildiyin. Hər yeri dağıdıb çeviririk. Gözüyorum, sən nə deyirsən orada? Bura nədir belə? Qırmızı işarələr görürəm. Aha. Belə elədim tutaq ki, qoymur aparma. Yaxşı. Bura nədir belə? Ooo, qəşəy. Hörümçəklər. Amıqlar deyəsən məndən qorxur, məndən dalışmaq istəmir. Vəsio, bu qədəm sadə. Nə var bunun içində? Papaq. Gəl, çək görün bunu bura. Aha, işləmədi. Kədər. Bir dəfə də çəkməliyim bunda, hə? Ha, çəkildim. Mən elə bildim, çəkilməyəcək o. O, özümüzü çəkə bildik. Qəşəng. Burada heç nə yox imiş ki, burada prosto qablar, qab-qaşıq əşyalar. Keçid yox imiş. Sandıq var yəni. I'd have thought Jackdaw would have been interested in this loop, but there's no sign of him. Aha, deyir qəribədir. Mən düşünürdüm ki, Jack nə bilim nə maraqlı olacaq bu lootda, amma gördüyüm qədər vecinə deyilmiş. Yəni dəymir buradakı lootu. Vəsio, burada sadəcə loot var imiş. Başqa heç bir şey yox imiş. Gedək. Burada hörümçəkləri görürəm deyəsən. Fərtədə nəsə qırmızılar var. Yəqin ki, hörümçəklərdir. Və gördünüz? Aha, qaça bilmədim vaxtında. Bu Stupefy yaxşıdır bunlara qarşı. Dondurur bunları. Gördünüz? Donanda da can daha çox aparırım. There's a victory that came none too soon. Ugh. Başqa bir puzzle. 1, 2, 3-cüsü anı bəs. O da 3-cüsü. 3-cüsü yəqin buralarda ardasa. Bu 1, 2. 3-cüsünü tapmaq lazımdır. Perhaps the next symbol is hidden somewhere. Ha, Wingardium Leviosa. Akio. Bəs harada gizlənib, yaxşı da görün mənə. Ha, vəsio, amıq. 1, 2, 3. Bu qədəm sadə. Möhtəşəm.
Buradan ara. Hepsi yok, kapı açıldı da. Bu ne? Amıksız, siz böyle kapı açılar. Oradan girdim, buradan dayan. Bu beni ara parır. Hepsi yok, düzdü. Bu fubla. Fubla. Uğraş örümçekler. Gözde. Öl. Öl bula. Neyse, yaxşı demeyim. Get yaşa. Axatım yok da sizi şey eləməyə. Tek tek təqib eləməyə. Gel bura. Bir tane daha Akio. Aaa, biz incenez getdim. It's a good thing Jack Doe didn't fall down there. Yani indi bu tarafa gitmeliyim ha. O tarafa gitmiştim. Ya yok. Oo, bu ne dala? Ben hiç ne başa çıkmıyorum. Burada yol soğuk gözde. Burada belə de yol var. Orada sandık görürüm. Hörümçək de orada görürüm prosta. Ha, görün bunda ne var? Mavi sandıklarda. Untouched chest. Bull wasn't very thorough in his search for this cave. Vaxtında partlat bunları, hörümçək çıxmasın içindən. Düzmə eləyirəm. Aha, tökülmüşdü. Bunlar bəs gəlmirdi, indi nətər oldu gəlməyə başladı içindən, fırtıladı çıxdı. Çox qurtardılar. Sandıq görürəm orada. Yekəsini də gördüm, o da öldü. Nəcəb mən bunu davada vuranda ölürlər bunlar. Kombo eləyirəm, tez ölür. Maraqlı söhbət. Mən onda güclüyəm, hə? Yanmır, qəribədir. Neyse, sandıqdan nə çıxdı? Forma. Hansı ölmüş tələbənin formasını soxuşdurlar da mənə. Ha, mən elə bildim oradan keçmək olacaq, yox. Məsə, çırpma özün ora bura. Yox, heç nə çıxmadı. Nəysə, səhz od ki, yumurtaların hamısı məhv elədim. Yaxşı, bura gəldim. Bura gəldim. Gəl indi bir dənə ora. Burada nə var? Hə, gəlin dava. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2. Stratego, stupefy. Aha, vaxtında qaçdım. Bir dənə də belə. Bir dənə də belə. Aa, imin o qaraları mən vura bilirəm davada belə. Yaxşı, başa düşdüm. Bunu götür. Yığ bunların dişlərini. Kim bilir bir dənə vaxt gələcəm buralara. Burada bir dənə də sandıq. Nu, bu oldu da yəni. But I may as well help myself to this. Deyir başsız skelet görmürəm qabaqlarda. Çünki qaqaşı axtarıq skeletini. O da yoxdur. Ha, kimdir fısıldayan üstümü? Kimdir fısıldayan? Kimdir orada fısıldayan? Nə qəribə yerdi. İlişdim qaldım, heç bilmədim. Yəni ilişmədim, heç çaşıb qaldım. Bu nə hardadır? Bax məsələn, bu nədir? Bura sandıq. Bura nədir? Pul. Bu şəkil zad, səhifə zad yoxdur. Bu əslində səhifə hoq varsa xas olan bir şeydir. Bu belə. Düzdürmü?
Aşağılarda nəsə var? Yox. Aşağılarda ancaq göbələk var, onu yığmasam da olar. Orada bir dənə sandıq, orada hörümçək, burada pullar. Pullar yox, yaşıl soklar. Nəysə, deyir, yaxşı ki, mənim üçün nəsə saxladı Richard lootlardan. Amma mənə maraqlıdır ki, onun özü harada ola bilər. Mənə də çox maraqlıdır, brat. Mənə bir siz daha çox nə maraqlıdır. O tərəfə necə keçə bilərəm deyə. O tərəfə keçməyin bir yolu olmalıdır. Çünki orada bax fikir verin, sandıq var əməli başda. Hə, vsə başa düşdüm. Belə eləyirəm. İyi, burada saxlayıram. Sonra buradan tullanıram bura. Burada şar. Orada da nəsə eynək. Nə eynək? Kariçinmə eynək götürmüşəm, gözəyəm. Burada nəsə eynək verdi mənə. Bax, ümid edirəm ki, indikindən... Amma geyinə bilmirəm, 19-cu səviyyə istəyir. Yaxşı. Yaxşı, ok. Mənə bu dəqiqə çox maraqlıdır, çünki hər şeyin başı qarışdı. Çox başım qarışdı, buradan ara getməliyik. Burada... Belə çək görün mənə. Ya burada qutarır. Burada deyəm qutarır. Burada, sonra oradan belə. Pişik, sən nə alırsan orada? Getdi qəpik tapdı oradansa pişik. Pişiyi lootlamağı öyrətmişəm. Lootlayır arada evə. Hə, odur. Körpü, hansı ki az qala tam... Nəysə, Jack'ın bədənini bu spiderlər yiyib yəqin ki, örümçəklər. Biz profesional döyüşçüyük dənə hörümçəklərlə. Qoymadıq yerin altına girsiz, gördün. Bu da belə. Ay, blə, bu nə? Hə, bu qırmızılardandır. Bir dənə belə. Ohohohoho, nəyi dala elədim? Siz o temanı gördünüz. Yekə örümçəyi balacalaşdırdım, öldürdüm. Gözdə bunu götürək. Ə, hara atırsan, amıq, ə, topa alsan, iyi. Şöyə bu da belə. Şöyə. Bu qədim seyir bizə çox kömək eləyir öz aramızdır, yəni. Gördünüz, yekə örümçəyi balacalaşdırdı sonra. Sonra da yox elədi. Daha doğrusu əzdi. Bu nədir belə? Onu bildim. I'd have thought Jackdaw would have been interested in this loot, but there's no sign of him. Çatdırmadım yəqin ki, hə, çatdırmadım. Aşağıdakını vurmaq biraz problemlidir. Birinci ora gəlirsən, sonra gəl... Yəni, gözüm o tərəfdə keçid var. Yox. Birinci, burdan bunları vurursan, bax, gördüyün birinci bu. İkinci bu. Sonra gəlsəm, üçüncü də bu. Tez bazar. Bu şeyə oxşuyur, God of War'daki baltanı vur vaxtında vaxt qutarmamış söhbəti tapmacalarına oxşuyur. Oxşar məntiqi var da yəni hamısının. Orada bizi nəsə gözləyir. Daha doğrusu kimsə. Aha, qəşək. Deyir, Jack'ın qalıqlarına az qalsın yaxınlaşıram və Jack'ın qalıqlarını görürəm. Buna bax, skelet, bu nə döyüşçülər deyəsən başını qopardı. Axtar, səhifələr. Bu nədir, Allah, göbələk, ev, kitab. Aha, səni ölümə gətirən xəritə. Aha, qəşək, dalaşmaq. Durun, dalaşaq.
Expensive Sentry. Mən də deyirəm, mənim moşlu bir şey olacaq indi. Buna. Nə düşüş hərəkətdə elədiyin amıx. Oh, bu apasın idi bax. Oy, bu pis idi bax. O amıx hardan tullandı. Yox, qaç. İnsendio nə deyirsən bax. Yekə oğlansan, İnsendio nə deyirsən? Bu da belə. Bu boyda qədim damlalar verir, qoy işlədək də. Gördünüz? Qədim sehir ən zordur. Ay bilə, gerə buna işlədərdim qədim sehiri. Dayan, gözlə. Pensiv qoruyucusu gəldi, gözlə. Qoruyucuya biz aptekdə başqa şey deyirik, no. Bunu özünüz başa düşdünüz də. No, olmaz da, indi söyüş söymürəm də kanalda artıq. 1, 2. Dalba-dal bastım hamısını. Amma qəşə çıxdı daha deyim. Incendio, Expelliarmus, hamısı belə pis getmədi. Expelliarmus. Mənə maraq. Oha. Davay. Expelliarmus. Bu belə. Hah, nə oldu? Yenmədi. Nə pis oldu? Expelliarmus. Akio. Nə oldu? Nə oldu? Ay, bir işləmir. Zaryatka qutardı. Gözü. Expelliarmus. Maraqlıdır, bu necə eləyəcək bunu öldürəcək. Hə, prosta şeylə, ildırımla. Bu da olar. Bu da pis deyil. Başqa burada nə var? Qoruduq təkə, qorudu buranı. Elə kakras xatirənin yanına gəldik, çıxdıq ki, Professor Fig'nin axtardığımız. Bunu daha əvvəl də görmüşdüm. Hə, araşdırdım. Belə eləcək, oradan qapı açılacaq, portal. Gedəcək ki, orada bir dənə xatirə. Düzdür? Mən hardayam? Canını azızardın, həm maddəsin. Aha, deyir. Otaq daşmağa başladı. Hə, vaxtında get! Və mən necə qorunuram? Necə bir sehirdir bu? Hava. Çox maraqlı sehirdir. I can only hope this magic protects me until I'm able to make my way out of here. Bircə ümid eləyək ki, mən burdan çıxana qədər məni qoruyacaq bu sehir. Mən də ümid eləyirəm ona, amma alov yan... Pis yox, qutardı. Bu nə yerdir, deyir. Məncə şəkildəki qalanın içindəyik. Və DJ set. Və şəkilləridir bunların. Can it be? Ola bilərmi? İndi şəkillə danışacağıq. Percival nəmlə. Bu sənsən. Nəhayət kimsə bura gəldi, çatdı xəritə otağına. Siz pensivsiz. Siz professor nəmləsiz, hə, mənəm. Və mən çox təəccübləmişəm əslində burada kimsə görməyi. Mən də sizin kimi eyni yaşda başlamışam. Hə, fikir vermişsən, hə? Və qabiliyyətin də var, düzdür? Qədim sehir izlərini görmək? Hə, görürəm. İndiyənə qədər başa düşdüyün kimi, bizim bu əlaqələrimiz, nəysə zırpır, bizim bu gücümüz çox qəribədir. Bütün sehirlərlə əlaqəsi var. Nəysə, batırma, brad.
Batır mı? Yaxşı güclü. Çox şey danışmalıyıq, ama birinci... Kitabı tap deyir ora, ortaya. Mənim kitabım yoxdur axı məndən. Bu çox pisidir. Təəssüf ki, biz söhbəti saxlayırıq, kitabı gətirib gələrsən. I'm a bit confused. Bura nədir ki, xəritə otağı, nədir ki? I assure you that all will be clear once the book has been placed on the pedestal. Amıxa bax. Yaxşı kitabı gətirərəm. I'll retrieve the book right away. Good. We shall speak again once the kitab burada olanda danışarıq deyir. You can anime as a lot talent. Aa. Talantları açdıq və nədir bu? Talant xalı qazandı. O, nailiyyət verdim. Stealth, ehtiyaclar otağı, əsaslar, 14 kolon var. Uy bilə. Büyülər, qara sehir, qara sehir. Bu nədir? Aha, lənətləmiş şeylərə, rəqiblərə zərbə nəminə zırpır. Bu nədir? Aha, stupefying deyir, əlavə olaraq lənətli effekti də var. Götür bunu. Bu nədir? Expelliarmus da həmsinin. Bu nədir bə? Bu da yaxşı söhbətdir. Birinə zərbə vuranda hamısına vurursan. O, Avada Kedavran gücü. Krusio. Oo, nə zor söhbətdir. Büyülər, bu nədir? İnsendiyo ətrafı da yandırır. Aha. Bu zor söhbətdir, insendiyo. Bunu götürək. Gəlin bir-bir keçək də üstdən. Bu nədir? Aa! Spell set açır. Bu çox faydalıdır. Niyə? Bir düymə ilə sürətli şəkildə dəyişə bilərəm mən büyülərin sıralamasını. Bu nədir? Qədim sehir. Bu nədir? Bu da bir dənə də set. Bu nədir? Daha çox can doldurur. Bu yaşıl sok. O, bu da söhbətdir. Bunu mən videolarda görmüşdüm. Baxın. Bu şeydir. Mən görmüşəm, Harry Potter'ın filmində ən güclü büyücülər istifadə edə bilirdi bunu. Gördünüz necə dəyişir yerini? Baxın. Hop, ləzzət şeydir. Bu nədir? Basic Casting Pack Ready Spell Cooldown. Bunu götürürük. Daha tez də olur deyir ki, büyülər. Ehtiyaclar otağı nədir? Mən bilmirəm axı bu nədir. Aha, kələmləri atanda deyir, ikincisi çoxalır özünü artırır. Stealth nədir? Yaxşı, stealth nə verir bizə? Bu nədir? Bunu götürək. Bunu da götürək. Bu nədir? Bu stealth söhbətidir. Stealth-ı gücləndirək. Buranı qaydaq, buradan... Aha, gözlə büyülər, büyülər. Bir də əsas şeylər. Bu nədir? Bu nə idi burada? Bu... Bu da zor söhbətdir. Bunu da götürək. Bu nədir? Revelionun sahəsini artırır. Bu nədir? Aha, bu nədir? Bu nədir? Bu nədir? Bu şeydir, yaşıl sokun artırma gücünü artırır da, babşım, yəni nə qədəm çox artırır. Bu stupefy ilə zərbələnmiş rəqiblər daha çox keyləşib qalır. Bunu götürək. Qoy sokları çünki basıb işlədirik Pepsi kimi, şap şap şap. Qoy o olsun. Nəsə, baba talantları artırdıq, öz aramızdır. Deməli, söhbət nədir? Bu kişinin yanına gəldi, şəkil deyir ki, amıq, get... Kitabı gətir, gəl. Kitab da Figdədir. Figdə Londondadır. Yəni qaydında görəcək ki, Fig gəlibdir. Yəni ki, gəlməyib. Hələ deyəcək, biraz fırran sonra gələcəm.
göz deyəcəyik. Neyse, deyir, buranı tapdın, zor. Kitabı götürüb gələrsən, bir də təzdən danışarıq. Deyirəm, əgə danışaq, deyir, yox, kitabı gətir sonra. Kitabı gətməliyəm, bura mənə nəsə açacaq bu. Mənə maraqlıdır, bunlar burada nə gizlədib ki, o cındır Ranrok onu axtarır. Kitab da özü, boşum, bu qədər, maraqlı söhbət. Və maraqlı yerdə təbii ki, mən bu bölümü bitirirəm. Artıq 1 saatdan çoxdur deyəsən, əgər fasilələri də kəssəm, 1 saata yaxın olar. Sağollaşıram sizlə burada ən həyəcanlı momentdə. Növbəti bölümdə gedirik kitabı gətirməyə, yer gətirəcəksə və bu amıqla danışacaq. Görək bu xiyarın gizlətdikləri nədir, Ranrok nəyi tapmaq istəyir. Xatırladım ki, oyun seriyasının sponsoru multistore.az online mağazada oyunlar ala bilərsiniz, orada xidmətlər ala bilərsiniz, cüzdana pul artıra bilərsiniz və s. və s. Saytın, daha doğrusu səhifənin linki var videonun təsvir hissəsində. Mən isə növbəti bölümlərdə görüşənə dək deyib sağollaşıram.